Videoya keçməzdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da videonu bəyənmək saniyələr alır. Şərhdə öz fikirlərinizi yazın. Ermənistan Müdafiə Nazirinin başçılıq etdiyi nümayəndə heyəti artıq bir neçə gündür Moskvadadır. Rəsmi versiyaya görə nümayəndə heyəti Qərb 2021 hərbi təlimlərində erməni qruplaşmasını izləyir. Bizim mənbələrimiz isə bildirir ki, Moskvada Azərbaycan tərəfi ilə sülh müqaviləsi ətrafında danışıqlar aparılır. Bizə deyiblər ki, danışıqlar yekunlaşıb və erməni tərəfi nəticələrdən çox razıdır. Deyəsən, Dağlıq Qarabağın statusu barədə məsələdən yan ötməklə Sovet dövrü xəritələri əsasında demarkasiya və delimitasiya prosesinin başladılmasına dair razılıq əldə etmək mümkün olub. Habelə Rusiya sülh məramlılarının iştirakının da qeyri-müəyyən müddətə uzadılması razılaşdırılıb. Sünikdən keçən yola gəldikdə isə tərəflər Rusiyanın nəzarət edəcəyi tranzit yol barədə razılığa gəliblər, orada erməni tərəfi sərhəd postları qoyacaq. Azərbaycanlılar isə bu yoldan keçmək üçün pul ödəyəcək, qəzet belə iddia edir. Hatırladaq ki, ötən gün Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova Azərbaycan və Ermənistan arasında sərhədlərin demarkasiyasına, delimitasiyasına dair danışıqların başlanması üçün konkret təkliflər verdiklərini tərəflərdən cavab gözlədiklərini açıqlamışdı. Azərbaycan tərəfinin mövqeyi belədir ki, sərhədlərin müəyyən edilməsi prosesi ərazi bütövlüyünün qarşılıqlı şəkildə tanınması ilə başlamalıdır. Yəni, proses Dağlıq Qarabağın hazırda Rusiya sülh məramlı qüvvələrinin nəzarətində olan hissəsinin Ermənistan tərəfindən rəsmən Azərbaycan ərazisi kimi tanınmasına əsaslanmalıdır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.